Fevralın 26-sına itibarən Türkiyə və Fövqəladə Hallar Nazirliyinin psixologları vətən müharibəsində erməni terrorundan ən çox zərər görən Gəncə və Bərdədə vətəndaşların qəbuluna başlayacaq. Qeyd edək ki, vətəndaşların qəbulu Bakıda da davam edir və indiyədək psixologlar tərəfindən Azərbaycanın müxtəlif yerlərindən qeydiyyatdan keçən 512 vətəndaşa yardım göstərilib və onlara 990 psixoterapevtik seans həyata keçirilib. Həm Bakı şəhərində, həm Gəncə, həm Bərdə şəhərlərində psixoloji reabilitasiya ilə bağlı müraciətlər qəbul olunacaq. Bununla bağlı vətəndaşlarımıza bildirmək istərdik ki, Bərdə və Gəncə şəhərlərində eyni zamanda bu həmin şəhərlərə yaxın olan bölgələrdə olan vətəndaşlar, hansılar ki müharibədən, mənfi fəsadlarından zərər görmüş insanlar ora müraciət eləyə biləcəklər. Və müraciətlər üçün qəbul qaydaları dəyişdirilməmişdir. Yenə də Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə zəng eləyərək qeydiyyatdan keçmək lazımdır. Və bir daha bildirmək istəyirəm ki, istər 112 qaynar xəttinə zənglər və yaxud da ki, mütəxəssislərin qəbulu tam ödənişsiz şəkildə həyata keçirilir. Təkrar Türkiyədə çağrı yaptık. Gönüllü olan arkadaşlar, Türkiyədən gönüllü arkadaşlar bizə katılacaklar. Bir ay daha uzattık burada olmayı. Bu bir ay içərisində də sadəcə Bakıdə yox. 15 nəfər Bakıdə, 5 nəfər Gəncədə və 5 nəfər də Bərdədə hizmet verecek. Xatırladaq ki, müharibənin mənfi fəsadları nəticəsində psixoloji problemləri yaşayan müharibə iştirakçıları, qazilər, şəhid ailələri, terrordan fiziki və mənəvi əziyyət görən insanların psixoloji reabilitasiyasının daha səmərəli təşkil olunması məqsədilə yanvar ayında Türkiyədən 20 nəfərlik klinik psixoloq və psixoterapevt dəvət olunub. Onlar bu günə qədər Fövqəladə Hallar Nazirliyinin psixoloqları ilə birgə Bakıda çalışırlar.